Oh, bu Necirdir. Gülşen. Ay Gülşen. Mən gedirəm. Hara? Nəzrin başına götürəcəm, mən burada qalmaq istəmirəm da. Da sən də uşaq deyirsən ki, bir yerdə gəlmişi, bir yerdə gedib götürərik də uşağı da. Nürtülə istəyirsən, bir dənə baxaq paltarlara tez gedək. Zöhrə xala, siz baxın da, mən Arzu üçün heç nə eləmək istəmirəm. Simizlər mən itələyəndə Arzu oradaydı, o hər şeyi gördü, amma sustu. A, sən yəni köhnə palan ki dövürsən? Unut geçsin də. Bilirik, Simuzər günahkardır. Amma səndə də az yoxdur. Səndə də biraz günah var. O danışanda gəlir sən susaydın. Nə demək istəyirsiniz? Uşağımın ölümündə mən günahkaram? Yaxşı, mən susmadım, olsun. Ona nə gəlmişdi, görmədi ki, qarşındakı hamilədir. İtələməliydi məni. Bəs ana alınardaydı. Sən fikirləşmirdin vəziyyəti, görmürdün? Gözün danışır, bir qulağından al, o birisi qulağından ver geçsin. Mən onu bilirəm ki, Simuzər hər şeyi bilər elədi. O istəmirdi mənim uşağım olsun. Onlar qorxurdular ki, ev mənim oğluma qalacaq. O bilər elədi. Onun biraz insafı olsaydı, görərdi qarşındakinin vəziyyətini. Arzuya qalanda isə, o sustuğu üçün elə Simuzər qədər günahkardı. Elə hamınız icazə vermədiniz polisə deyin. Niyə də? Dəlisən, sən cəmaat bizə bağır. Polis adını nür çəkirsən burada. Polisə versəydim, yaxşı olacaqdı bir, hə? Görsüz vecizə də deyil. Amma olan mənə oldu. Mənim balam öldü. Mən balamı qucağıma ala bilmədim. O, sən də gəlmişik. Dükanda. Söhbət açırsan burada. Cəmaat da baxır. Ayıb dörsən üçün. Cəmaat baldızı üçün əldən ayaqdan gedir. İndi qız bir dənə ad günüdür. Paltar almalıyam ona. Nüşburdumdan getirirsən. Ayıb niyə olur, Ayıb niyə olur? Neçə vaxt o evə gəlmişdim, İlk dəfə idi ki, doğrudan da sevinirdim. Amma nə oldu? Mən başa düşmədiniz. Elə bugün də deyirəm ki, pisəm, yaxşı deyiləm. Məcbur elədiniz, məni bura gətirdiniz. Kimə görə? Mən Simuzərin ayağına verən Arzuya görə. Uz gəldin, dünya dağılmadı ki. Xalın qızı nə vaxta qədər yas tutacaqsan ki? Dedim, gəl, biraz havan döyüşsün. Qız üçün paltar alaq, çıxaq gedək də həm də. İndi uşaq paltarlarını görmüşsən, pis olmuşsan, onu mən başa düşürəm. Qismətdir, qismətdən artıq yemək olmaz. Alın yazısı. Bax, burada nə yazıldı odur. Yenə də olan mən oldu, Sizin əvəcinizdə. Bir dənə mən bilirəm, nə çəkdiyimi. Mən bilirəm, hər dəfə başımı yerə qoyanda ağladığım günləri. Hamınız özünüzü düşünürsünüz. Aman Gülşən sus, heç kəs bilməsin. Aman Gülşən sus, qan düşməsin. Bəs mənim ürəyimə düşən dərdi neyini, Zürəxa, kim mən sağaldacaq? Mən həmişə bu paltarları görəndə belə olacam. Bir dənə mən bilirəm, nə hisslər keçirdiyimi. Gülşən, mən də anayam. Mən də səni çox gözəl başa düşürəm. Neyini əlimizdən heç nə gəlmədi, indi də gəlmir. Qismətdən də artıq yemək olmaz. Kim qismətini dəyişə bilir ki, sən dəyişəsən, bala? Yaşa, davam elə. Vəssalam, unut getsin. Yaşa, davam elə, unut getsin. Demək asandır, çox asandır. Siz getdiniz, Simuzəri qeydiyyata saldınız. Məni məcbur elədiniz ki, hər gün uşağımın qatilindən üz-üzə gəlim. Heç kəs məni düşünmədi. Ona görə mən də Arzuya görə heç nə eləmək istəmirəm. Ay qız, söhbət ondan getmir, Arzudan getmir, başa düşdün. Özü də əl algın, aşağı dursun, cəmat bizə baxır. Mən mazıma çıxmam burada, mənim üçün. Simuzər çıxdı, getdi. Rahat ol, yaşa da, əl qola çevdə də. Nə istəyirsən, dayı? Cəmat da mənə baxır, Bir abur oldum. Çıxdı, getdi. Getsin də. Onun getməyi nəyəsə dəyişir. Mən uşağımı geri qaytardı, onun getməyi. Yox. Neysə, sənə baş qoşan dəlidir. Qoy bir-iki dən paltarsa keçdən qıraqda, mani olma mənə. Üç qan bu qarlıq deyək. Qara elədi günümü. Gəl yağmasın.